Azərbaycan Ermənistanın işğalı altında olan kəndlərinin azad olunmasını tələb edir. Bu barədə Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayevin xidmətindən bildirilib. Qeyd olunub ki, dövlət sərhədinin delimitasiyası üzrə Azərbaycanda və Ermənistanda yaradılan komissiyaların artıq 7 görüşü keçirilib. Məlumata görə hazırki mərhələdə komissiyaların fəaliyyəti çərçivəsində delimitasiya işlərinin aparılması üçün zəruri normativ hüquqi bazanın yaradılması üzrə işlər aparılır. Son vaxtlar Ermənistan mediasında güya Ermənistanın 31 kəndinə məxsus torpaqların Azərbaycanın işğalı altında olması barədə hökumət mənbələrindən qaynaqlanan yanlış informasiya fəal şəkildə yayılır. Həmçinin qeyd olunur ki, bunu etiraf etməyən Azərbaycan özünün işğal altındakı 4 kəndinin azad olunmasını tələb edir. Azərbaycan tərəfi bununla bağlı qeyd etməyi vacib bilir ki, dövlət sərhədinin delimitasiyasının aparılmasına qədər Ermənistanın 31 kəndinə məxsus torpaqların işğal edildiyini bəyan etmək tamamilə əsassızdır. Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş 4 eksklav olmayan kəndinə Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılıya gəldikdə onlar mübahisəsiz Azərbaycana məxsusdur və dərhal azad edilməlidir. Delimitasiya prosesində Azərbaycanın Ermənistanın işğalı altında olan 4 eksklav kəndinin Yuxarı Əskipara, Sufulu, Bərxudarlı və Kərkinin azad edilməsi məsələsi də həll olunacaq.